Nani? Deli sağ. Kanun balası. Kanun balası. Hıs. Neymiş? At saplamışlar seni. Ha? Ana var. At saplamışlar seni. İkinci Qarabağ müharibəsində qəhrəmanlıqları ilə adını tarixə yazdıran igidləri sizə tanıtdırmaqda davam edirik. Şuşanın işğal olunduğu ildə dünyaya göz açan, Şuşanın azad olunduğu ildə isə vətən uğrunda şəhid olan Güləruz Pələng ləqəbli igidimiz Qəzənfər Mütəllimov sanki elə vətən üçün doğulmuşdu. Aprel döyüşlərinin iştirakçısı olan Qəzənfər elə həmin vaxtdan orduda qalır. Xüsusi təyinatlı keşfiyyatçı olan Gizirimiz Cəbrayıl uğrunda gedən döyüşlərdə noyabrın 5-də boynundan qəlpə yarası alaraq şəhid olur. Doğulduğu Sumqayıt şəhərində də torpağa tapşırılıb. Şəhidimiz ailəli idi, iki qız atası idi. Yəqin ki, indi onun ruhu şaddır. Çünki o, bir ömür təkcə ailəsinin yox, həm də xalqının ürəyində yaşayacaq. Şəhadətin mübarək igid. Mən yetim, bax, oğlu olmaq budur. 19 kilolu branjiletlə 5 kilometr. Hələ bizi tanqa ki, betərdə, bana doğmuyor. Öptüm.